Bir daha bunu bugün qeyd eləmək istəyirəm ki, insan İslamın tarixinə baxanda görür ki, bu təzə məsələ deyil. Yəni bu elə İslam doğulduğu gündən, din doğulduğu gündən dinin əsas problemlərindən biri dini səhv başa düşən dindarlar olub, nadan dindarlar. Mən baxıram tarixə, görürəm peyğəmbərlərin və imamların ən əsas dərdlərindən biri bunlar olub, bu təfəkkür insanlar olub. Məşhur hədislərdir, çox eşitmişsiniz, mən təzə söz danışmayacağım, sadəcə bir daha diqqət üzüb məsələyə yönəltmək üçün bu mövzunu danışmaq istəyirəm. Peyğəmbərimizin narahatçılıqlarına mən baxıram, dünyadan köçəndə nicaran gedir və deyir, iki dəstə belimi sındırdı. Birinci dəstə imansız alimlərdir. Çox təhlükəli bir dəstə insanlardır. İmansız alimlər. Elm çox böyük bir dəyərdir. Buyurur, alimin başqalarından üstünlüyü peyğəmbərlərin adi insanlardan üstünlüyü kimidir. Elm böyük bir dəyərdir dində. Amma iman olmazsa elmin yanında, elm yükdən başqa bir şey deyil. Elmdən heç bir fayda yoxdur insan üçün. Cümə surəsində oxuyuruq elmsiz alimlər haqqında. Kəməsəlil ximar yəhmilu əsfəra. Buyurur ki, kitabla yüklənmiş uzun qulaq kimidirlər. Bunu Allah bu sözü deməsə mən bəlkə də deyərdim ki, burada Allah təhqir üçün demir, onun mahiyyətini açıqlayır. O adam ki, elminə əməl eləmir, elə bil bir uzun qulağın üstünə kitab yükləmirsən, ondan nə xeyir var ona? Nə qədər kitab, cilt-cilt fəlsəfi kitabları yüklü onun belinə. O bilmir, öz çiynində olanın dəyərini bilmir. O adam ki, elminə əməl eləmir, Allah gözəl misal çəkir, kitabla yüklənmiş uzun qulaq kimidir. Allah özü buyurur, buyurur ki, elm sahibləri, hədisi qudsidir, elm sahibləri və alimlərin danışdığı sözü qəbul eləmərəm. Allah da nəuzubillah sadəlif deyir ki, sözə aldansın. Danışdıqları sözü qəbul eləmərəm. Onların qəlblərinə və niyyətlərinə baxaram. Qəlbdə iman varsa, sözün qiyməti var mənim yanımda. Cəmaatı allatmaq olar gəlişi gözəl sözlərlə. Amma Allah deyir, mən sözə yox, ürəyə baxaram. Ya Əbazər Peyğəmbər buyurur, İnnəllaha təbarəkə və ta'ala la yənzuru ilə suvarikum və la ilə əmvalikum. Allah sizin üzüzə, gözüzə, malınızə baxmaz. Vəlakin yənzuru ilə qulubikum və əmalikum. Qəlbə və əmələ baxar. Əvvəl qəlb, sonra əməl. Sözü danışırsansa, sözün arxasında iman nə qədərdir öz danışdığına, əməl nə qədərdir? Kəsdiyiniz qurbanların buyurur, əti qanı Allaha yetişməz qurban bayramında. Allaha yetişən sizin təqvavızdır, mənəvi durumuzdur. Qəlbinizdə nə qədər iman var, o önəmlidir Allah üçün. Allah ümumiyyətlə qəlblərə baxacaq. İnsanın danışdığı sözə, oxuduğu kitaba yox. Danışandan, oxuyandan, eşidəndən sonra nə vəziyyətdəsən? Mənəvi durumun nədir? Qəlbin hansı vəziyyətdədir? Buyurur, hər kəs peyğəmbər buyurur, elminə əməl eləsə, saadət yolunda bu elmindən bəhrələnər. Hər kim əməl eləməsə, buyurur ki, ona peşmançılıqdan başqa heç nə qalmaz. Qiyamət günü ən çox peşman olan adam, hədisdə görmüşəm, elminə əməl eləməyən alimlərdir. İki dəstə haqda görmüşəm, bir də ki, qazanır, Allah yolunda xərcləmir. Hədisdə var. Qazanır, yığır, Allah yolunda xərcləmir. Özü ölür, gedir. Onun varisi ki, kimə ki, irs qoyub gedib, o Allah yolunda xərcləyir. Onun malı ilə bu cənnət qazanır. Bu, peşman qalır orada.
ki bu mal mənim idi, zəhmətlə mən qazanmışdım. Allah yolunda bir manat da xərcləmədim. Həmin mənim qazandığım malla bu xərclədi. İndi gedir peyğəmbərlərin yanına. Özdə bir adam din yolunda sərvətindən keçsə, onun məqamı aşağı məqam deyil. O peyğəmbərlərlə məşhur olar. Çünki peyğəmbərlərin işinə dəstək verib. Həzrət Xədicənin nə qədər qiyməti var idi peyğəmbərin yanında. Allah nadir halda ola deyə ki, mən Cəbrayılı göndərir. Deyir, mən Xədicə, Cəbrayıl deyir ki, ya Rəsulallah, sənə salam olsun və Allahın da salamını çatdır Xədicəyə. Allahın salamı. Gör, nə xoşbəxt insandır. Malını, sərvətini haqq yolunda xərcləyib. Bir də ki, elmini xərcləməyən insan, daha doğrusu elminə əməl eləməyən, bu bizim üçün qorxulu bir məsələdir, danışanlar üçün. Qiyamət günü biz bir-birimizlə görüşəcək. Təsəvvür eləyin ki, Allah göstərməsin. Ki, məsələn, mən neçə illərdir danışıram, baxam görəm həsrətlə ki, siz mənim danışdığımı əməl eləmişsiniz, sizi aparırlar cənnətə, məni cəhənnəmə. Gör, nə vəziyyətə düşər insan. Özü öz danışdığına əməl eləməyən insanlar, imansız alimlər, qiyamətdə ən çox peşman olan insanlardır. Və bunlar çox zərbə vurublar dinə. Belimi sındırdı Peyğəmbər buyurur bu insanlar. Bunlar çox zərbə vurublar, bunlar cəmaata ağı qara qaranı ağ kimi göstəriblər. Mənfəətlərinə uyğun şəkildə söz danışıblar. İmam Hüseyn ağanın ölümünə fətva verən imansız alim idi. Qətlinə fərman verən. Əvvəl o fətvanı hazırladılar ki, bu dindən çıxıb və qətli vacibdir ki, dini əsasdan İmam Hüseyni qətlə yetirsinlər. Və çoxdur bu tarixdə. Quranda da bunun misalı çəkilir. Bələm haqqında Quranda danışılır. Quranda danışılan adamlar təkcə bir fərd deyil. Bir, belə deyək də, necə deyim sizə, bir nəyisə təmsil edən, nəyinsə rəmzi olan insanlardır. Firon deyəndə zülm nəzərdə tutulur. Bir Firondan danışır, amma zülmün xüsusiyyətini açıqlayır. Bəlləm deyəndə ümumiyyətlə qiyamətə qədər olan əməlsiz alimlərdən danışır. Onun timsalında. Bu bir. İkincisi ki, daha çox bizim mövzumuza aiddir. Mən vaxt uzalmıram, tez yekunlaşdıraram. İkincisi, nadan abidlərdir. Nadan abidlər ki, ağılsız ibadət edən insanlar. Vay olsun bu insanların əlindən. Hansı məzhəbdən olursa olsun. Nadan insanların əlindən din evi viran qalıb. Tarix boyu belə olub. Heç bir fayda nə özü götürər, nə başqalarına xeyir verər. Namaz qılar, ibadət elədiyicə daha da haqdan uzaqlaşar. Nadan adam belədir. Ən-nəvmu alə ilmin xeyrun minəs-səlati alə cəhl. Peyğəmbər buyurur ki, alimin yuxusu, ağıllı adamın yuxusu, nadanın bir gecəli ibadətindən üstündür. Onun ibadətindən heç bir fayda götürə bilməz o insan. Ağıl bir meyyardır. Dinin meyyarı ağıldır. Din ağıl təməli üzərində qurulub. Ağlı zədələsən, din yoxdur ortada. Nə qoyursan adını qoy, din deyil o. Zahiri din ola bilər. Amma bir məktəb ki, ağıl üzərində qurulmayıb, o din ola bilməz. Saqqalı nə boyda olur olsun, görkəmi necə olur olsun, namaz qılsın, oruç tutsun, neynir eləsin? Ağıl yoxdursa, o ağılsızlıqla din bir araya sığmaz. Eşitmişsiniz, rəmzi bəzi hədislər var, deyir, Adəm yarandı, üç surət gördü. Ağıl, həya, din. Bir canlı kimi gözünün qabağında göründü. Adəmə dedilər, üçündən birini seç. Ya dini seç, ya ağılı, ya həyanı. Həzrəti Adəm ağılı seçdi, deyir, ağıl gəldi, dinlə həyada gəldi onun dalıca. Bir də ağıl harada varsa biz də oradayıq. Ağıl varsa din var, ağıl yoxdursa yox. Ağılsız insanın dini olmaz, imanı olmaz. Şəkili sizi aldatmasın, zahiri sizi aldatmasın. Din evini yıxan, dinin başına oyun açan tarix boyu nadan dindarlar olub. Baxın tarixi oxuyun, mən bunu sizə keçmişdə demişəm. Siz Əli əleyhissalamın dövrünü, tarixin o dövrünü
Baxın, görün Əlinin ürəyi necə qanla doldurdu, neçə dəstənin əlindən. Bir də Əl-əleyhissalam bu müqabilində dayananlar, bax o nadan inatkar dindarlar idi. Nadan inatkar dindarlar. Özünün dilindən istəyirəm deyəm onların tərifini. Baxın görün necə tərif eləyir. Tərif deyəndə yəni onları necə təqdim eləyir. Lahum cibahun qarihatun litulis sucud. Buyurur onların alınları səcdənin uzunluğundan yaralanıb. Həzrət Əli ilə vuruşanlar, xəvariz. Xəvariz dəstəsini özü tərif eləyir ki, bunlar necə adamlardır. Alınları səcdəni çox eləməkdən yaralanıb. Və əydin kəsəfənatil ibil. Əlləri isə dəvənin dizləri kimi qabar olub ibadət eləməkdən. Mən deyirəm, siz canlandırın kimlər dayanıb Əlinin qabağında. İndi gəl bunlarla bazar. Axı bu büt qaldırmayıb. Büt qaldırırsa ki, yaşasın Hübəl, büt şuarı ilə gəlirsə, asan məsələdir. Namaz qılan, oruç tutan, Quran oxuyan dindarlar. Gözəl avazla biri Quran oxuyurdu. İbn Abbasla idi deyəsən Həzrət Əli keçirdi. Gördü nə gözəl oxuyur bu Quranı. İbn Abbas dedi xoş bunun halına. Yəqin bu övliyalardandır. Həzrət Əli dedi səbr elə. Tələsmə buna qiymət verməyə. Bir gün xəvarizlə vuruşandan sonra Nəhrivan döyüşündə o xəvaricin meyitlərinin arasında gəzirdi. İbn Abbasa göstərdi ki, yadındadır. Dedi, niyə Quranı nə gözəl Quran oxuyur və buydu o. Kim mənə qarşı qılınc çəkdi, mənlə vuruşdu. Davamına baxın, Əl-əleyhissalam buyurur ki, kobud və qəzəbli, lakin alçaq ruhiyyəli və alçaq sifət adamlardır. Onların ruhlarında ağalıq və kəramət yoxdur. Onlarda insana məxsus olan kəramət, ağalıq gözləmə bunlardan. Alçaq insanlardır. Yəni əllərindən nə düşüncələr? Bir həd yoxdur ki, kişiliyinə onu sığışdırmasın. Mənliyinə onu sığışdırmasın. Ondan sonra buyurur ki, bunlar xalqın alçaqlarıdır. Bu Əl-əleyhissalamın sözüdür. Haradan tapıldıqları məlum deyil. Hər biri bir yandan gəlib. Bunlar iradəsizdirlər. Heç bir yerdə bunların kökünü tapmaq olmaz. Bunlar hansısa bir kökə bağlı adamlar, kökə bağlı bir məktəb deyil. Bunlar savadsız və biliksiz adamlardır. Gərək gəlib İslamın birinci sinifində otursunlar bunlar. Muaviyyə çox zirənc adam idi. Bilirdi müsəlmanların içində belələri var. Əmraslan ikisi bu planı çəkdilər. Gördülər, uduzurlar. Gördülər, uduzurlar. Dedilər, yaxşı bir fənn işlədir. Tanıyırlar axı, yaxşı tanıyırlar müsəlmanları. Düşmən yaxşı tanıyır. Dedilər ki, yaxşı bir fənn ağlımıza gəlib, gəl Quranları, vərəqlərini qopardaq, qoyaq nizələrin üstünə. Əli az qalıb qələbə çalsın Muaviyyəyə. Az qalıb. Təsəvvür eləyin, nələr olacaqdı. Həzrət Əli Muaviyyəyə qələbə çalsaydı. Nizələrə Quranı taxdılar, diyandılar hamısı. Biz Quranla vuruşmarıq. Əl-əleyhissalam deyir ki, Quranı təfsir eləyən mənəm, Quran mənəm, Allah, Peyğəmbər mənə əmanət qoyub. Bunlar Quranın vərəqlərini, Quranın mənalarının qarşısında sipər eləyiblər. Mən deyirəm, döyüşün, gedin döyüşə. Dedilər, addımımızı atmarıq, tövbə ilə kafir oldun sən. Biz Quranla vuruşmarıq. Vəssalam. Dinin evini belə yıxdılar. Vilayətin evini bu vasitə ilə yıxdılar. Getmədilər, parçalanma yaratdılar. İnil hukmu illa lillah. Hökm Allaha məxsusdur, hökm Allaha məxsusdur. Bu sözü əzbərlədilər, deyandılar. Əli tövbə elə. Əl-əleyhissalamı namaz qılmağa imkan vermirdilər. Namaz qılırdı, gəlirdi, deyirdi, sən kafir, ayələr oxuyurdu. Tövbə elə, sən kafir olmuşsan. Bax, bu nadan dindarlar, Əlinin dərdinə bax. Gör, kimin əlində qalmışdı. Ürəyinə nə qədər yara vurdular. Onları sıxışdırıb çıxartdı, axırda fitnə fəsad yaradırdılar. Çıxartdı, getdilər şəhərin kənarında bir düşərgə yaratdılar ki, döyüşə başlasınlar Əl-əleyhissalamla.
Özlərinin öz əqidələrində olanlardan başqa hamının qanını halal bilirdilər. Hamı kafir idi bunlardan başqa. Təkfirçidir indi və bu təkfirçiliyin kökünü istəyirəm sizə danışam və yekunlaşdıracağam sözümü. Bir səhabə keçir xanımı ilə, Peyğəmbər səhabəsi. Dedilər, saxladılar onu, əliyə lənət oxu. Dedi, axı, mən bunu eləyə bilmərəm. Öldürdülər özünü, xanımının, üzr istəyirəm, bətnini nizə ilə, süngü ilə deşdilər, qətlə yetirdilər. Asan su içmək kimi bir şeydir adam öldürmək. Nə var, mənim kimi düşünmür. Bu yandan biri xurma dərdi. Dedilər ki, sən müsəlmanın bağından icazəsiz xurma dərdin, kafir oldun. Adam öldürmək, heç nə? Bax, budur, budur bunların mahiyyəti, bunların həqiqəti budur. Əl-Əl-Əs-Salam belə deyir axırda. Axırda onları qətlə yetirir, hamısını qılıncdan keçirdir. Deyir, qoymayın, biri də qaçsın, imkan verməyin. Bu virustu xəstəlidir, bu gərək köşü kəsilsin. Ondan sonra deyir, qılıncına söykənib baxır, deyir, mən bu fitnənin gözünü çıxartdım. Bu fitnənin gözünü mən çıxartdım. Mən olmasaydım, heç kəs bu işi bacarmazdı. Heç kəs bu müqəddəs baz ibadətdən alnı yaralanmış dindarları qətlə yetirə bilməzdi. Bunu mən elədim, mən bacardım. Ondan sonra deyir, onlar quduz it kimi idilər ki, quduzluqları artırdı. Kimə toxunurdularsa, onlar onu xəstələndirirdilər. Və ondan qabaq da bir söz deyir, bunu da deyib sözümü yekunlaşdırıram. Baxır onlara, deyir ki, sizdən alçaq insan yoxdur. Siz dünyanın ən alçaq insanlarısınız. Nəyə görə? Nəyə görəsində deyir. Deyir, ona görə ki, siz şeytanın oxlarısınız. Şeytan sizin vasitə özündən istədiyi yeri hədəf alır. Bugün də belədir. Bugün də belədir. Şeytanın, düşmənin əlində bir oxa bənzəyirsiniz ki, sizin müqəddəsliyindən istifadə edib ilahi hədəfləri sizin vasitə özlə vurur. Neçə həftədir danışıram, dinsizliyi gözəl göstərirlər. Bunun müqabilində dini də çirkin göstərmək üçün belə insanlar hazırdırlar. Və din deyəndə, bir adamın ağlına İslam gələndə bunu gözə çəkdirlər ki, bax bu da İslam. Görün, nə oyunlar çıxardırlar dünyanın hər bir yerində. Xüsusən bu Suriya hadisələrində gördünüz ki, nə qədər cinayətlər elədilər. Həmin bu tarix indi də təkrarlanır. Həmin tarixdir ki, keçmişdə, indi bu günümüzdə də həmin tarix təkrarlanır. Və bunun qarşısında dayanmaq üçün hansısa cəza tədbirləri görülməlidir və görülür də, görüləcək də yəqin ki, bilmirəm. Amma əsas budur, əsas budur ki, ağıl üzərində, məntiq üzərində qurulmuş məhəbbət, İrfan üzərində, Allaha məhəbbət, bəndələrə eşq məhəbbət üzərində, bu təməllər üzərində qurulmuş dini təbliğ eləmək lazımdır. Mən görürəm ki, onların ruhiyyəsi bizim də bəzi dindar insanlara təsir qoyur. Bizim də içimizdə təəssüf ki, bu təfəkkürdə olan insanlar var. Din ağıl əsasında, məntiq əsasında inkişaf eləməlidir. Ağıldan, məntiqdən tutarlı bir dəlil yoxdur. Ağıl üzərində köklənən və eşq və məhəbbət, irfan üzərində, irfan kökü, irfan və ağıl kökü üzərində qurulmuş dinə ehtiyac var. Və bu, sizlərin, bizlərin ən əsas vəzifələrindən biridir. Ki, Azərbaycana tamamilə yad olan bir təfəkkürdür. İnsanları sadəcə çaşdırıblar. Bizim milli kimliyimizdən heç cür uzlaşmayan, bizim heç bir parametrlərlə, bizim milli xüsusiyyətlərimizə, Azərbaycançılığımıza uyğun gəlməyən bir əqidədir. Tamamilə bizə yad olan bir fikirdir və bunun qarşısında dayanmaq üçün də dini düzgün mənimsəmək lazımdır və təqdim eləmək lazımdır. Bu işi biz görə bilsək, bu bəladan qurtula bilərik.